Salam əziz izləyicilər, əziz qardaşlar, xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün mart ayının 22-si 2026-cı il. Əziz qardaşlar, buyurun baxın, bax belə üçüncü qarna dişi balalı bir inək satılır. Mal sahibinin dediyinə görə səhər axşam hal-hazırda 14 litr süd verir. Qiyməti 3300 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Ünvan Cəllabad rayonu. Kim almaq istəyirsə buyursun, əlaqə saxlasın. Getsin yerində də sağsın, yoxlasın, alsın. Mal da gördüyünüz kimi göz qabağındadır. Kim bəyənirsə, almaq istəyirsə buyurub əlaqə saxlasın. Getsin yerində də sağsın, yoxlasın, alsın. Bax gördüyünüz kimi əmcəklər də uzundur. Mal sahibi qeyd elə ki, rahat əmcəkləri var, sağmağa rahatdır. Almaq istəyənlər əlaqə saxlasın. Gördüyünüz kimi təzə doğub, balası da dişidir. Buyurun baxın əziz qardaşlar. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın ki, yeni mallardan xəbərdar ola biləsiniz.